Salam, hörmətli tələbələr. Elektronikanın əsasları fənni üzrə bugünkü mühazirənin mövzusu hamarlayıcı və tezlik seçici süzgəçlər haqqındadır. Təqdimatı Sumqayıt Dövlət Universitetinin İnformasiya və Kompüter Texnikası kafedrasının doçenti Qadir Mənsurov aparır. Hamarlayıcı və tezlik seçici süzgəçləri birləşdirən ümumi cəhət ondan ibarətdir ki, bunlar hər ikisi analog dövrəsi təşkil edir və analog siqnalların emalında istifadə olunur. Bunlardan başqa bir də rəqəmsal süzgəçlər var ki, onlar da rəqəm siqnalların emalında istifadə olunur və həmən süzgəçlər proqram vasitəsindən yaradılır. O süzgəçlərə biz elektronikanın əsasları üzrə baxmayacağıq, çünki həmin süzgəçləri mənimsəmək üçün rəqəmsal sistemlər haqqında məlumatlı olmalıyıq və həmin süzgəçlər siqnalların rəqəmli emalı fənnində tədris olunur. Hansı alt mövzulara baxacaq? Birinci, hamarlayıcı süzgəç bu nədir? Sadə induktiv hamarlayıcı süzgəç, sadə tutumlu hamarlayıcı süzgəç, çoxmanqalı hamarlayıcı süzgəçlər, elektron hamarlayıcı süzgəçlər, bir də tezlik seçici süzgəçlər. Bu növ süzgəçlər üzrə baza bilikləri veriləcək. Nəyə görə baza bilikləri deyirəm? Çünki həmən süzgəçlər xüsusi hesablamalar tələb edir və hər biri üçün çoxlu sayda parametrlər mövcuddur. Həmən parametrlər qiymətləndirilməlidir. Ancaq biz sadəcə baza biliklərindən kifayətlənəcəyik ki, bu süzgəçlərin iş prinsipi nəyə əsaslanır və harada, hansı məqsədlə, hansı xasiyyəsinə görə tətbiq oluna bilər. Nədir hamarlayıcı süzgəç? Bu süzgəçlər gərginliyin və yaxud cərəyanın sabit tərkibini dəyişən tərkibdən ayırmaq üçün istifadə olunan elektrik dövrəsidir. Yəni, bu süzgəçlər vasitəsilə siqnal döyünmələri aradan götürülür və siqnal hamarlanır. Bu səbəbə də görə də hamarlayıcı süzgəç adlanır. Siqnal döyünməsi və yaxud cərəyanın və gərginliyin döyünməsi deyəndə nə nəzərdə tutulur? Yəni, istənilən siqnal sabit tərkibə, bir də dəyişən tərkibə malik olur. Bunun dəyişən tərkibi döyünmələrdir. Məsəl üçün, bu qrafikdə siqnal təsvir olunmuşdur. Bu siqnalın U0 orta qiymətidir. Dəyişən hissə minimum və maksimum qiymətlər arasında dəyişir və bu da döyünmələrdir. Praktikada döyünən siqnallar ən çox düzləndirici sxemlərdə rast gəlinir və dəyişən cərəyanı sabit cərəyana çevirmək üçün və bildiyimiz kimi əşər qurğular sabit cərəyandan işləyir. Düzləndiricilər və düzləndiricidən sonra döyünmələri aradan qaldırmaq üçün hamarlayıcı süzgəçlərdən istifadə olunur. Döyünmələr üçün əsas xarakteristika döyünmə əmsalıdır, pulsasiya əmsalı. Döyünmə əmsalı müxtəlif cürə qiymətləndirilə bilər. Onlardan biri döyünmənin, siqnalın, döyünən siqnalın, yəni dəyişən tərkibin maksimum qiyməti çıxılsın, minimum qiyməti bölünsün, orta qiymət kimi qiymətləndirilir. Adətən bəzi hallarda
gerginliğin maksimum minimum kıymetleri götürülür. Bazı hallarda ise tersir edici kıymetlerden de istifade olunabilir. Ve hamarlayıcı süzgeç için esas karakteristika hamarlama veyahut bazı edebiyatlarda döyünme hem de pulsa çekimi gelir. Pulsa şey emsalıdır. O giriş signalın pulsasiya emsalının, çıxış signalın pulsasiya emsalına nisbəti kimi qeyd olunur. Əsas məqsəd hamarlayıcı süzgəç vasitəsilə dəyişən tərkibi sabit tərkibdən ayırmaqdır. Bu ayırmanı riyazi təsvir eləməkdən ötürü müxtəlif üsullar var. O üsullardan biri də siqnalın elementar siqnal forması kimi qəbul olunan harmonik siqnallardan təşkil olunmasını riyazi yazmaqdan ibarətdir. Buna riyaziyyətdə Fourier sırası da deyilir. Yəni, UT zamandan olunan siqnal sabit U0 tərkibindən bir də kosinus n omega t plus fi n kimi harmonik təşkil edicilərdən, harmonik elementar funksiyalardan ibarətdir. Omega bu əsas harmonikanın dövrü tezliyidir, n də harmonikanın nömrəsidir, tam ədəddir. Və bu cür ifadə olunan U0 da siqnalın orta qiymətidir, bu ifadə ilə qiymətləndirilir. İndi demək, bu ifadəyə əsasən belə çıxır ki, əgər biz siqnalı dəyişən və sabit tərkibə ayırmaq istəyiriksə, onda elə elementlərdən istifadə olunmalıdır ki, o elementin birinci müqaviməti tezlikdən asılı olsun. Tezlikdən asılı olan element kimi bu tutum elementidir. Bir də induktiv element. Və yaxud da dəyişən və sabit tərkibi ayırmaq üçün elə cihaz istifadə olunmalıdır ki, o cihazın sabit cəryanda müqaviməti dəyişən cəryandan fərqli olsun. Dəyişən cəryanda müqavimət çox olarsa, dəyişən siqnal udulur. Və bu xasiyyədən də istifadə etmək olar. Və bu xasiyyədən istifadə etmək üçün tranzistorlar yararlıdır. Bildiyimiz kimi, tranzistorlara gücləndirmə rejimində işləyəndə onun statik müqaviməti dinamik müqavimətdən fərqlidir. Dinamik müqavimət qat-qat statik müqavimətdən çoxdur. Və beləliklə, kondensator və çarxacdan ibarət hamarlayıcı süzgəc, pasiv süzgəc adlanır. Bəzi hallarda aşağı tezlikləri əhatə etməkdən ötürü çarxac istifadə olunmur. Sarğacın yerinə, əvəzinə rezistiv müqavimət istifadə olunur. Yəni, pasiv süzgəc 3 element əsasında tutum elementi, kondensator, induktiv element, sarğac, bəzi ədəbiyyatlarda ona drossel də deyilir və müqavimət elementi, aktiv müqavimət elementi rezistiv müqavimətdən istifadə olunur. Tranzistor əsasında hamarlayıcı süzgəc isə aktiv hamarlayıcı süzgəc və yaxud da elektron süzgəc adlanır. Nəyə görə bu aktiv sözü buraya daxil olunur? Ona görə ki, belə süzgəclər həm hamarlamaqdan başqa, həm də siqnal gücləndirici xasiyyə malik olur. Və beləliklə, bu hamarlayıcı süzgəc haqqında ilkin informasiya əsasında
deyə bilərik ki, hamarlayıcı süzgəc kimi induktiv elementdən istifadə, hamarlayıcı süzgəc kimi tutum elementindən istifadə, hamarlayıcı süzgəc kimi bunların kombinasiyasından istifadə, bir də hamarlayıcı süzgəc kimi elektron süzgəclərdən, yəni transistor əsasında yaradılan süzgəclərdən istifadə. Və ilk növbədə sadə induktiv hamarlayıcı süzgəc. Sxemi göstərildiyi kimi güc müqavimətidir. İnduktiv hamarlayıcı süzgəc üçün induktiv elementin induktiv müqaviməti J omega L-dir, yəni tezlikdən və sarğacın induktivliyindən asılıdır. J xəyali vahiddir. O, onu göstərir ki, induktiv müqavimət olan dövrədə gərginlik cəryanından fazlaca fərqlənir. Gərginlik cəryanı fazlaca pi bölünsün 2 qədər qabaqlayır. Bunu siz fizika kursundan bilirsiniz və yaxud da bilməlisiniz. Bu induktiv elementin, sarğacın iş prinsipi elektromaqnit induksiyası hadisəsinə əsaslanır. O da belədir ki, cəryanın dəyişməsi həmin elementdə induksiya elektrik hərəkət qüvvəsi yaradır. Cəryan artanda yaranan induksiya elektrik hərəkət qüvvəsi elə cəryan yaradır ki, bu cəryanın artmasına maneçilik törədir. Azalanda isə onun azalmasına maneçilik törədir. Yəni artanda induktiv sarğacda enerji yığılır, azalanda həmin enerji azalmanın qarşısını alır. Və digər əsas xassə nədən ibarətdir ki, bu induktiv sarğacın sabit cəryanda induktiv müqaviməti yoxdur və sarğacların azacıq da olsa rezistiv müqaviməti var. O rezistiv müqavimət də çox az gərginlik düşüşü yaradır. Dəyişən cəryanda induktiv müqavimət tezlikdən və induktivlikdən asılıdır. Dəyişən tərkibi saxlamaq üçün induktiv müqaviməti güc müqavimətindən çox olmalıdır. Yəni, dövrə hissəsində bu güc müqavimətidir. Əgər sarğacın induktiv müqaviməti çox-çox böyük olarsa, dəyişən tərkib bu induktiv müqavimətdə udulacaq və güc müqavimətindən yalnız sabit cərəyan axacaq. Və bu hamarlama xasiyyəsi buna əsaslanır. Və ötürmə funksiyasını riyazi ifadə etsək, J omega bərabər R3, J omega L plus R3, yəni çıxış gərginliyin giriş gərginliyə olan nisbəti bu ötürmə xarakteristikasıdır. Və omega 0 olanda vahidə bərabərdir. O deməkdir ki, giriş çıxışa ötürülür sabit cəryanda. Və bir də omega L çox-çox böyükdür, el yük olarsa, dəyişən tərkib tam udulur. Tam udulmasa da müəyyən hissəsi udulur. Və burada da qeyd olunub ki, cəryanın artması zamanı toplanan enerji onun azalması zamanı istifadə olunur ki, bu da döyünmələrin azalmasına səbəb olur. Əsas xüsusiyyət ondan ibarətdir ki, induktiv hamarlayıcı süzgəc böyük cəryanlarda istifadə olunur. Nəyə görə böyük cəryan? Çünki güc müqaviməti kiçikdir, güc müqaviməti az olduğuna görə cəryanın qiyməti də çox olur. Və tətbiqinin bir növünü burada bir yarım periodlu düzləndirici sxemi verilib. Bir yarım periodlu düzləndiricidə bir diod istifadə olunur. Diodun əsas xassəsi bir istiqamətli keçiricilikdir, o ventil xassəsi adlanır.
bu transformatördü. Diyodun anodu müsbət gerginlik olanda diyoddan cereyan geçir ve güç müqavimətində gerginlik düşüşü yaranır. Mənfi olduqda çox az miqdarda qeyri-əsas güc daşıyıcılarla bağlı əks cərəyan keçir, gərginlik düşüşünü praktik olaraq sıfır qəbul eləmək olur və yenidən gərginlik düşüşü yaranır. Və beləliklə bir yarım periodu düzləndiricidə göstərilən formada siqnal döyünmələri yaranır. Bizim əsas məqsədimiz bu siqnal döyünmələrini hamarlamaqdan ibarətdir. Hamarlamaqdan ötürü induktiv süzgəc qoşulub və həmin induktiv süzgəc necə hamarlayır, onun zaman diaqramı burada göstərildiyi kimi. İndi bu döyünmələr üçün sabit tərkib kök altında iki bölünsün pidi, pulsasiya əmsalı da bu aralıq qiymət olmadığına görə pi bölünsün 2 bərabərdir 1,67 və bunun üçün pulsasiya əmsalının qiyməti xeyli böyükdür. Bu böyük olma səbəbdən bu cür sxemlərdə induktiv sarğacdan istifadə etmək o qədər də əlverişli deyil. Hamarlama əmsalı L, M bölünsün omega bölünsün R yüksəkdir. Bunu hamarlama əmsalının qiymətinə əsasən induktiv sarğacın induktivliyi seçilə bilər. L bərabər R yüksək, iş hamarlama M bölünsün omega. M burada bir period ərzində pulsasiyaların sayıdır. Baxılan halda bircə dənə pulsasiya var. Əgər iki dioddan istifadə etsək, yəni bir fazlı iki yarım periodlu düzləndirici sistemdən istifadə etsək, onda iki dənə pulsasiya olacaqdı M. Və bunun əsasında da göründüyü kimi L-in qiymətləndirilməsi hamarlama əmsalından, güc müqavimətinin qiymətindən, tezlikdən, bir də pulsasiyaların sayından asılıdır. İnduktiv elementin, sarğacın ölçüsünü azaltmaq üçün bir period ərzində döyünmələrin sayını artırmaq tələb olunur. Yəni, hər iki yarım periodda düzləndirici işləməlidir. Yük müqaviməti dəyişəndə özünə induksiya yolu ilə yığılan enerji süzgəcin hamarlanma əmsalına da təsir göstərir. Yəni, əsas faktorlardan biridir. Bunu nəzərə almaq lazımdır ki, istifadə olunan yük dövrənin işi zamanı qiymətini dəyişdirə bilər. Qiymətin dəyişməsi cəryanın dəyişməsi deməkdir. Cəryanın dəyişməsi bu L elementində induktiv sarğacda cəryanın dəyişməsi deməkdir. O cəryanın dəyişməsi də bu induksiya elektrik hərəkət qüvvəsinin yaranması deməkdir. Və bu da istər istəməz süzgəcin hamarlama əmsalına təsir göstərir. Praktikada istifadə zamanı bu faktor nəzərə alınmalıdır. Yəni, bu faktor əslində baxanda cəryan, yükdə cəryan artırsa, bu hamarlama, yəni əmsalı yaxşılaşır, azalanda bir qədər pisləşir. Və digər əsas xüsusiyyəti, yəni çatışmazlığı ondan ibarətdir ki, alçaq tezliklərdə daha böyük ölçülü sarğac tələb olunur. Ümumiyyətlə, sarğaclar inteqral texnologiya yolu ilə çox çətinliklə yaradılır və ümumiyyətlə çalışırlar ki, elə sxemlər tərtib eləsinlər ki, orada sarğacdan istifadə olunmasın və yaxud da sarğacı əvəz eləyən, yəni induktiv sarğac xassəsinə malik elektrik dövrəsi yığırlar və həmin dövrəyə də deyirlər girator. Bir sadə tutum hamarlayıcı süzgəc.
Sargaç ardıcıl koşulmuştu. Güç mukavemetine. Tutum elementi paralel koşulur. Tutum elementinin tutum mukavemeti x'e 1 bölünsün j omega c'dir. En burada o Fourier sırasına ayıran da harmonikanın nömrəsidir. Adeten eşler sistemlerde esas tezlik, yani en beraberdi bir istifade olunur. Ama müəyyən hallar olabilir ki, en çok amplitud diğer harmonikada olsun, onda en çok amplitud hansı harmonikadadırsa maksimal qiyməti hemen harmonikada götürmek lazımdır. Ve buradan göründüğü kimi tezlik arttıkça induktiv mukavemet azalır. Tutum arttıkça induktiv mukavemet azalır. Ve sabit cereyanda, yani omega beraberde sıfır olanda induktiv mukavemet sonsuzdur. Yani kondensatordan sabit cereyan axır. Kondensatordan değişen cereyan axır. Ve böyle bir tutum mukavemeti, güç mukavemetinden çok çok küçük olarsa, onda değişen cereyanın esas tercibi tutum elementinden akacak. Yani tutum elementi sabiti saxlayır, sabit hamısı güç mukavemetinden geçir. Plus değişenin de müəyyən hissəsi güç mukavemetinden geçir. Ve değişenin müəyyən hissəsi tutum elementinden geçir. Tutum elementinden geçen değişeni gerginliği, değişen cereyanı artırmaqdan ötürü tutum elementinin mukavemeti güç mukavemetinden çok çok küçük olmalıdır. Bu paralel koşulduğuna göre paralel koşulmuş elementte hansının mukavemeti azdırsa cereyanda, esas cereyanda ondan geçir. Ve bileliyle tutum sarğacının iş prinsipi kondensatorun güçlenmesine ve boşalmasına esaslanır. Kondensatordan sabit cereyan geçmir, değişen geçir. Rejistordan cereyanın hem sabit hem de değişen terkibi geçir. Tutum mukavemeti güç mukavemetinden çok az olarsa değişen terkibin esas hissesi kondensatordan geçir. Cereyan arttıkta kondensatorun boşalma müddeti artır. Bu sebepten tutum süzgeç az cereyanda istifade olunur. Tələb olunan tutumun qiyməti böyükdürsə, böyük yüksəkdə, çox saylı döyünmədə, yüksək tezlikdə daha az olur. Bax, bu əsas xassələr bunlardan ibarətdir. Bu xassələri nəzərə almaq lazımdır. Və tələb olunan tutumun qiyməti bu səsə əmsalından asıl olaraq bu cür qiymətlə güc müqaviməti M bir döyünmələrin sayı, omega tezlik, kada çıxışda pulsasiyaların sayıdır. Ve tutum süzgeç esasında bir yarım periyodlu düzlendirici bu cür koşulur. Tutumun kıymetinden asılı olarak, yani bu aralık hissedeki döyünmeler var, onu aradan kaldırmaktan ötürü kondensatorun boşalması istifade olunur. Kondensatorun tutumu ne kadar büyüdüyse bu aralık hissə bir o kadar çox da olur ve böylelikle bu yolla pulsasiya düzlendirilir, hamarlanır. Ve bu iki induktiv ve tutum süzgeci müqayisə eləyəndə hansı müqayisə xarakteridir, o məsələyə bax. Dediyimiz kimi induktiv süzgeç büyük cereyanda istifade olunur, tutum süzgeç ise küçük cereyanda elverişlidir. Yani küçük cereyan ona göre alınır ki, güç mukavemeti tutum mukavemetinden kat kat çoktur. Mukavemet ne kadar büyük olursa cereyanın kıymeti bir o kadar az olacak.
Bu sebepten praktikada döyünmeleri aradan kaldırmaktan ötürü çok mangalı, yani el ve şey elementleri, tutak ki, tutum elementi paralel koşulur, el elementi ardıcıl koşulur. Çok mangalı süzgeçlerden istifade olunur. El şey süzgeç değilir. Girişe tesiri azaltmak ve cereyanın stabilliğini temin etmek için birinci manganın induktif süzgeç olması daha elverişlidir. Ve bu faktör nezere alınmalıdır. Neye göre induktif süzgeç birinci süzgeç olsa yakışıdır? Çünkü induktif süzgeç birinci süzgeç olanda düzlendiricinin çıkışındaki o signal cereyan döyünmeleri varsa, var ki o elektromagnet indüksiyon hadisesi esasında, yani indüksiyon sargacın hesabına hamarlanır, tenzimlenir. Ancak bir zayıf cihati var ki bu induktif süzgecin güç mukavemeti değişen de ona təsir gösterir. O faktör nezere alınmalıdır. Burada çox mangalı hamarlayıcı süzgeçlerin növləri göstərilib. Ben burada bir neçə sxem göstərilib. Bu G şəkilli LC süzgecidir. İnduktiv elementdən, tutum elementindən ibarətdir. Bu da güc müqavimətidir. Deməli, bu süzgeç üçün hamarlama əmsalı M kvadratı, omega kvadratı LC'dir. Ve iki kaskaddan ibarət. Bu bir kaskad, bu iki kaskad. Ona göre hamarlama əmsalı çok kaskadlı ve çok mangadan ibarət olanda hamarlama əmsalı ardıcıl koşulmuş mangaların hamarlama əmsalları hasili kimi hesablanır. Burada peşəkilli SLC süzgəcidir. SLC süzgəcidir. Hamarlama əmsalı M kubu, S kubu, S kvadratı L, R yük kimi qiymətləndirilir. Ve bu her ikisində induktiv element istifadə olunur ve onun müəyyən çatışmazlıqları var. Aşağı tezliklərdə hemen çatışmazlığı aradan kaldırmaqdan ötürü RC süzgəcindən istifadə olunur ve RC süzgəcində hamarlama əmsalı bu gösterildiği için kıymetlendirilir. Yani bu kondensatordan istifade, induktiv elementten istifade edilen de M, omega, L çok çok büyük R yük olmalıdır. Kondensatordan istifade edilen de bir bölünsün M, omega şey, yani bu tutum mukavemet, güç mukavemetinden çok çok küçük olmalıdır. Bu karakterik cihetler süzgeçlerin hesaplanması zamanı nezere alınmalıdır. Bir neçə kəlmə elçi süzgəçlər üçün əsas çatışmazlıqlar nədən ibarətdir? Birinci, yükdən axan cəryan dəyişəndə sarğacın induktivliyi də dəyişir və hamarlama əmsalı sabit qalmır. Bunu qeyd elədik. Nəyə görə belədir? Sarğacın maqnit sahəsi dövrədə istifadə olunan digər cihazlarda qeyri-stabillik yaradır. Yani bu sarğaclar əsasən qida mənbəyində istifadə olunur. Dövrədə ola bilsin ki, ölçü cihazları istifadə olunsun. Əgər orada maqnit sahəsi yaranırsa, həmin maqnit sahəsinin təsirindən ölçü cihazlarının göstərişində müəyyən dreyflər yarana bilər. Maqnit sahəsi digər qurğulara da, istifadə olunan cihazlara da təsir göstərə bilər. Bax, bu elçi süzgəcinin çatışmazlıqlarından biridir. LC süzgəc üçün xarakterik olan keçid prosesi yük cərəyanında müəyyən təriflər yaradır. Alçaq tezlikli döyünmələr üçün hamarlama kifayət etmir. Onu bir yarım periodlu düzləndiricidə izah elədim ki, nəyə görədir? Bu elektromagnet induksiya hadisəsindən, induksiya cərəyanın qiymətindən asılıdır. Yəni hamarlamanı bir yarım periyodda tam aparmaqdan ötürü çok büyük süzgeç, sarğaç götürülməlidir.
Elçi süzgeç integral teknoloji için yararlı değil. Bir de bu çatışmazlıklar az güçle elçi süzgeçlerle kısmen aradan kaldırılır. Bakın hemen süzgeçlerle. Ancak esas çatışmazlıkları aradan kaldırmaktan ötürü el elementsiz transistörlü hamarlayıcı süzgeç sistemlerinden istifadə olunur. Ve transistörlü hamarlayıcı süzgeç de edebiyatlarda elektron hamarlayıcı süzgeç adlanır. Elektron hamarlayıcı süzgeçte transistörlü güçlendirici istifadə olunur ve esas xasiyyəti ondan ibarətdir ki, transistorda baktığımız halda bipolar transistor olacak. Bu bipolar transistorda statik müqavimət dinamik müqavimətdən qat-qat azdır. Yəni gücləndirmə prosesində siqnalın dəyişən tərkibi daha çox udulur. Nə ki sabit tərkibi. Və onu təsvir eləməkdən ötürü bipolar transistorun çıxış xarakteristikası təsvir olunub burada. Kollektor cərəyanının kollektor emitir gərginlik düşüşündən asılılığı işçi rejim bu lüsqətli hissənin ortasındadır. Statik müqavimət deyəndə U statik bölünsün İ statik nəzərdə tutulur. Dinamik müqavimət deyəndə isə aerodinamik delta U bölünsün delta U. Yəni giriş siqnalının dəyişən tərkibi dəyişəndə yaranan müqavimət və sistemdən də göründüyü kimi bu ümumiyyətlə cərəyanın dəyişməsi çox azdır. Bu səbəbdən dinamik müqavimət statik müqavimətdən çox-çox böyükdür. Elçi süzgəçlərlə müqayisədə elektron süzgəçlərin əsas üstünlükləri nədən ibarətdir? Enerji və keyfiyyət parametrləri daha yüksəkdir. Tezlik diapazonu daha genişdir və aşağı tezliklər üçün daha əlverişlidir. Yüksdə cərəyanın dəyişməsi hamarlama əmsalına daha az təsir göstərir. Sxemdə induktivlik olmadığı üçün maqnit sahəsi zəifdir. Ümumiyyətlə demək olmaz ki, induktivlik yoxdur. İnduktivlik istənilən sxem elementinə xasdır. Sadəcə olaraq induktivliyin qiyməti həmin elementlərdə olduqca kiçikdir və nəzərə almamaq olar. Konstruksiyası sadədir. Sxem elementlərinin integral texnologiya vasitəsilə reallaşdırıla bilir. Keçid prosesləri zamanı təhlükəli cərəyan və gərginlik sıçrayışları olmur. Bu elektron hamarlayıcı süzgəçlərin üstün cəhəti idi. Zəif cəhəti isə ondan ibarətdir ki, yüksdə cərəyan artanda transistor dövrəsində itki artır. Yəni, faydalı iş əmsalı elçi süzgəçlərdən aşağıdır. Bir də transistor keçid prosesləri zamanı o cərəyanın kəskin artıb azalmasından mühafizə olunmalıdır. Və indi isə bir neçə sadə elektron hamarlayıcı süzgəç sxemlərinə baxaq. Bu göstərilən birinci sxemdə güc müqaviməti transistora ardıcıl qoşulub. Ümumi bazalı sxemdir. CRB vasitəsilə işçi rejim təmin olunur. RY bu emitter müqavimətidir
Ve biz transistörleri geçen de demişti ki, emitter müqavimətini daxil eləməkdə bu termostabilləşdirici yaratmaqdır. Yəni transistorun qızması zamanı xarakteristikanın dəyişməsinin qarşısını almaq üçün istifadə olunur. Və əsas süzgəc rolunu RYC elementi dəyişən tərkib isə VT transistorunda daha çox müqavimətə malik olduğuna görə dəyişən tərkibə görə udulur. Və burada əsas faktorlardan biri bu kondensatorun boşalması zamanı zaman sabitidir. T bərabərdir RC. Və əsas cəhət ondan ibarət olmalıdır ki, bu zaman sabiti siqnalın periodundan, yəni əgər hansı harmonikanı seçmişiksə, o harmonikaya uyğun periyoddan qat-qat kiçik olmalıdır. Bu sxem yüksək gərginliklərdə istifadə olunur və o nəzərə alınmalıdır. Göstərilən bu ikinci sxem burada da yük müqaviməti VT transistoruna ardıcıl qoşulub. Bu emitter təkrarlayıcı sxemdir. Yəni ümumi kollektor sxemidir. Ümumi kollektor sxeminin ümumi emitter təkrarlayıcı sxemin həm də elə adlanır. Əsas xüsusiyyəti ondan ibarətdir ki, çox kiçik çıxış müqaviməti təmin olunur. O səbəbdən yük cərəyanının dəyişməsinə az həssasdır və praktikada elektron süzgəc kimi əksər hallarda bax bu sxemdən istifadə olunur. Digər sxem variantı ümumi emitterli sxemdir. Burada yük müqaviməti transistor dövrəsinə paralel qoşulub. Bu R1, R2 baza sürüşmə cərəyanını təmin etməkdən ötürüdür. RYC-yi bu temperatura görə stabilləşdiricidir. Əsas süzgəc vasitəsi R və C elementləri vasitəsilə təmin olunur. Və yenə də hamarlama xasiyyəsi ona əsaslanır ki, bir daha təkrarlayıram ki, VT transistorunda siqnalın dəyişən tərkibi daha çox udulur. Çünki dəyişən tərkibə görə VT transistorun müqaviməti sabit tərkibdən qat-qat yüksəkdir. Bu, elektron hamarlayıcı süzgəc sxemləri haqqındır. Sonra bir daha qeyd eləmək istəyirəm ki, çoxlu sayda süzgəçlər var ki, inteqral sxemlərdə yığılır. Yəni, C, R, bir də transistor əsasında əməliyyat gücləndirici üzərində də inteqral sxem əsasında süzgəçlər mövcuddur. Bu süzgəçlərdə hamarlama əmsalı daha yüksəkdir. Əməliyyat gücləndirici əsasında yığılan süzgəçlər üçün hamarlama əmsalı bir neçə min qiymətdə ola bilər. İndi hamarlayıcı süzgəçlər haqqında dedik, onların əsas təyinatı siqnal döyünmələrini hamarlamaqdan, siqnal döyünmələrini aradan götürməkdən ibarətdir. İş prinsipi də ona əsaslanırdı ki, seçilən qurğunun müqaviməti ya tezlikdən asılı olmalıdır, ya da seçilən qurğunun sabit və dəyişən cəryana görə müqavimətləri fərqli olmalıdır. İndi keçək tezlik seçici süzgəçlər. Tezlik seçici süzgəç tələb olunan tezlik diapazonunu seçmək üçün istifadə olunan süzgəçlərə deyilir. Əsas xarakteristikası siqnalı ötürmə əmsalıdır.
çıxış gərginliyin tezlik diapazonunda qiymətinin, giriş gərginliyin tezlik diapazonunda qiyməti. H, omega, çıxış, bölünsün, giriş. Bu J, omega ona görə J ilə yazılıb ki, deməli, adətən tezliyin bu siqnal emalı prosesində tezliyin həm həqiqi hissəsi olur, həm xəyali hissəsi olur. J, omega onun xəyali hissəsini göstərir. Həqiqi hissəsi isə o siqnalın tezliyini yox, amplitudunun dəyişməsini xarakterizə edilir. Bunu eksponensial formada ifadə eləsək, modul H'i omega Y üstü J fi omega. Və bu modul J omega buna deyilir amplitud tezliyi xarakteristika. Fazanın tezlikdən asılılığı isə süzgəcin faza tezliyi xarakteristikası adlanır. Amplitud tezliyi xarakteristikasının formasına görə süzgəçlər fərqləndirilir. Aşağı tezlik süzgəç müəyyən tezlik diapazon tezlikdən aşağı tezlikləri buraxır. Yuxarı tezlikləri udur, saxlayır. Yuxarı tezlik süzgəç omega C1 tezliyindən burada qeyd olunduğu kimi aşağı tezliyi udur, yəni saxlayır. Yuxarı tezlikləri buraxır. Sonra buraxmaz zolaqlı süzgəc. Verilmiş tezlik diapazonunda omega C1, omega C2 diapazonunda siqnalı buraxır. Omega C1-dən aşağı və omega C2-dən yuxarı tezliklərdə siqnalı saxlayır. Bir də udmaz zolaqlı süzgəc. Verilmiş tezlik diapazonunda siqnalı udur, həmin tezlik diapazonundan aşağı və yuxarı ovlaşsa siqnalı buraxır. Udmaz zolaqlı süzgəclər ədəbiyyatlarda həm də rejektor süzgəc də adlandırılır. Bu baxılan hallar ideal haldır. Yəni, heç vaxt bu cür kəskin kənar tezliklərə malik süzgəc yaratmaq mümkün deyil. Praktikada işlənilən, sintez olunan süzgəclər üçün real amplitud tezlik xarakteristikanın forması burada göstərilmişdir. Yəni, buraxma zolağından, udma zolağından, bir də keçid ovlasından ibarətdir. Omega C tezliyi siqnalın kəsilmə tezliyi adlanır. O tezlikdə siqnal maksimal qiymətdən kök altda 2 dəfə az olur. Bir də udma zolağında siqnal heç vaxt sıfıra qədər düşmür. Həm buraxma zolağında, həm də udma zolağında siqnal üçün müəyyən döyünmələr mövcud ola bilər. Hansı element bazasından istifadə olunur? İstifadə olunan elementə görə LC süzgəcdir, RC süzgəcdir, bir də RC süzgəcdir. RC süzgəclər həm də aktiv RC süzgəc adlanır və RC süzgəclərdə aktiv element kimi əməliyyat gücləndirici istifadə olunur və həm də gücləndirici xasiyyəyə malik olur. Bu süzgəclərdən RC və ARC süzgəclər tezlik diapazonunun alçaq və çox alçaq, infra alçaq, yəni səs tezlikli diapazonunu, infra səs tezlikli diapazonunu əhatə etmək üçündür. Tezlik seçici süzgəclərin sintezi
necə aparılır? O məsələyə diqqətinizi cəlb eləmək istəyirəm. Tezlik seçici süzgəci sintez eləmək üçün iki mərhələdə istifadə olunur. Birinə deyirlər approximation mərhələsi, o birisinə deyirlər reallaşdırma mərhələsi. Approximation mərhələsində verilən tələblərə cavab verən ötürmə funksiyası. Yəni, çıxış siqnalının tezlik diapazonunda qiymətinin, giriş siqnalının tezlik diapazonunda qiymətinə nisbəti üçün ifadə tərtib olunur. O ifadəni tərtib etməkdən ötürü ötürmə funksiyası iki polinomun, yəni çox ədlinin nisbəti şəklində göstərilir. Sonra həmin polinomlara məxsus sıfırlar və qütblər olur. Yəni, bu ümumi şəkildə polinomun ifadəsidir. Sürətdə polinomun tərtibi M-dir, məxrəcdə polinomun tərtibi N-dir. Adətən N böyük bərabərdir. M götürülür. M və N tam ədədlərdir və polinomun tərtibidir. İndi bu polinom çox ədli köklərə malikdir. Yəni, polinomu sıfıra çevirən qiymətlər mövcuddur. O qiymətlərdən istifadə edərək həmin polinomu bir tərtibli, bir də iki tərtibli polinomların hasili şəklində ifadə etmək olur. Onda bu prinsipə uyğun olaraq süzgəc sintez eləyəndə çox manqalı və çox kaskadlı sintez eləmək mümkün olur. Yəni, bir tərtibli süzgəc və iki tərtibli süzgəclərin kombinasiyasından istifadə edərək verilən tələblərə uyğun süzgəc sintez etmək mümkündür. Və verilən tələblər əsasında amplitud tezlik və fazı tezlik xarakteristika qurulur. Polinomial əmsallar hesablanır və amplitud tezlik və faza tezlik xarakteristikalar qurulur. Keçək, reallaşdırma mərhələsində isə o xarakteristikanı, yəni qurulan amplitud tezlik xarakteristikanı reallaşdıran elektrik sxemi qurulur. Və elektrik sxemini məxsus da ötürmə funksiyası ifadə olunur. Approximation mərhələsində alınan ötürmə funksiyası ilə reallaşdırma mərhələsində, yəni sxem əsasında qurulan ötürmə funksiyası müqayisə olunur. Müqayisə əsasında sxemdə istifadə olunan elementlər qiymətləndirilir və seçilir. İstifadə olunan polinomun xüsusiyyətlərinə görə müxtəlif süzgəc növləri mövcuddur. Butterworth süzgəc polinom orada hamardır. Yəni, ötürmə funksiyası bu udma və buraxma zolaqlarında döyünmələrə malik deyil. Çebyshev süzgəcdir, ötürmə funksiyası buraxma zolağında döyünməsi var, udma zolağında döyünmə yoxdur. İnvers Çebyshev süzgəcdə udma zolağında döyünmə var, buraxma zolağında yoxdur. Yəni, bunlar hamısı çox ədlilərdir. Onu məlumat kitablarından tapmaq olar ki, o çox ədli hansı xassələrə malikdir. Bir də elliptik süzgəc, ona da Zalatoriyev-Kavir süzgəci deyirlər. O süzgəclərdə həm buraxma zolağında, həm udma zolağında döyünmələrə malikdir. Bir də 5 il süzgəci, bu da faza süzgəcidir. Yəni, süzgəcin fazasını yaxşılaşdırırlar. Aydın məsələdə ki, süzgəcin fazası nə qədər yaxşılaşırsa, amplitud tezlik xarakteristikası bir o qədər
körlanır. Ve bu növ süzgeçleri sintez etmekten ötürü hususi metodika mevcuttu. O metodika hakkında eğer elektronikanın esasları fenninden sonra analog elektronikası fenni tedris olunur, o analog elektronikası fenninde hemen metodika hakkında malumatlar verilir. Biz onun esaslarını öğreniriz. Ve burada iki tezlik seçici süzgeç mankası, sade mangalardan ikisi tesvir olunup, onlardan biri aşağı tezlik süzgeç mankasıdır, diğeri yukarı tezlik süzgeç mankasıdır ve bu her iki manga ameliyat gücləndirici esasında yığılıb. Ameliyat gücləndiricisinde esas xasiyyəsini biz bilirik ki, ameliyat gücləndiricisinin giriş müqaviməti çok büyüktür. Praktik olarak cereyan keçmir. Eğer praktik olarak cereyan keçmirsə, onda invers ve qeyri-invers girişler gerginlikleri beraber olur. Bu sistemde demeli qeyri-invers giriş torpaqlandığına göre potensialı sıfırdır. Demek bu noktada da onun potensialı sıfırdır. Ve ameliyat gücləndiricisi bu gücləndirici esasında ötürmə funksiyasını, yani çıkış sinyalın giriş sinyalına nisbətini əslində baxanda bu ameliyat gücləndiricisinin gücləndirmə əmsalıdır. İfadə etsək, R2 bölünsün R1, 1 plus J omega şey R2 alar. Yani bu ifadəni almaq elə bir çətinlik törətmir. Sonra aproksimasiya mərhələsində isə birinci tərtib süzgəc üçün ötürmə funksiyası K omega C omega C plus C omega kimi ifadə olunur. Omega C bu signalın kəsilmə tezliyidir. Yəni amplitud qiymətdən kök altda 2 dəfə azalmasına uyğun qiymətdir. İndi bu iki ifadəni müqayisə eləsək, K bərabərdir R2 bölünsün R1, bu gücləndirmə əmsalıdır. C R2 bərabərdir 1 bölünsün omega C ifadəsini alarıq. Və bu iki ifadə əsasında sxemdə istifadə olunan elementlər seçilə bilər və həmin seçilən qiymətlər əsasında da sxem qeyd olunan ötürmə funksiyasını icra edəcək. Misal üçün gücləndirmə əmsalını 5 götürürəm. Tutaq ki, siqnalın kəsilmə tezliyi 10^3 Hz-dir. Nə burada ilkin hansı kəmiyyəti qiymətləndirmək lazımdır? Aydın məsələdir ki, kondensator daha əlverişlidir. Çünki digərlərini qiymətləndirsə, kondensator üçün çox böyük və ya da çox kiçik qiymətlər ala bilərik. Real qiymətləri almaqdan ötürü kondensatoru 1 mikrofarad götürmüşəm. Onda 1 mikrofarad olanda R2 1 kilo ohm olur, R1 də 210 olur. Və bu qiymət, bu parametrlərə uyğun elementlər alıb, əməliyyat gücləndiricisində həmin elementlər əsasında sxem yığılarsa, həmin sxem birinci tərtib aşağı tezlik süzgəc xasiyyəsini yerinə yetirəcək. Və analoji olaraq burada yuxarı tezlik birinci tərtib süzgəc mangası üçün sxem təsvir olunub. Bu sxemdə əməliyyat gücləndirici əsasındadır. R2 bu əks rabitə, əks əlaqə rezistoridir. Giriş ardıcıl bağlanmış C və R1 elementlərindən ötürülür. Bu sxem üçün sadə hesablamalar yolundan ümumi ötürmə funksiyasının ifadəsi alınır. HC, omega, C, omega, C, R2, 1, 1, C, omega, C, 1. Və tutaq ki, qeyd elədiyim kimi, kəsilmə tezliyində amplitud kök altda 2 dəfə azalmasına uyğun ötürmə funksiyasının ifadəsi aproksimasiya yolundan bu ifadədir. Bu iki ifadəni bir-birindən müqayisə edəndə K bölünsün omega C bərabərdir C R2, 1 bölü omega C bərabərdir C R1. Bu iki ifadədən anlamış ki, K
güclendirme emsalı er 2 bölünsün er 1'di. Ve yine de güclendirme emsalını 5 götürsem ve omega çekirdeğini 13'te 3 hertz götürsem, seni 1 mikrofarad kimi seçsem, er 2 beraberdi 1 kilo ohm, er 1 beraberdi 210 kıymetler alırım. Hemen kıymetlere uygun nominallar seçip bu sistemde sistem yığarken istifade eləsək, qeyd olunan ötürmə xarakteristikasını reallaşdıran sistem almış olarak. Aktiv süzgəçlər haqqında dedik, hamarlayıcı süzgəçlər haqqında ümumi məlumatlara malik olduq. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti mühazirədə o elektronikanın əsasları üzrə sonuncu mühazirə olacaq. Həmin mühazirədə biz funksional generatorlar haqqında ümumi baza biliklərinə yələnmək üçün məlumatlanacaq. Çox sağ olun.